yenilənmiş Kəmalə Nərmin Şadlıq Sarayıdır. Təzə təmirli və yeni personalla sizlərin xidmətində olan Kəmalə Nərmin Şadlıq Sarayı 300 nəfərə kimi Kəmalə zalı və 500 nəfərli genişlərinin zalı ilə xidmətinizdədir. Ən gözəl toyların məkanı olan Kəmalə Nərmində Avropa və milli mətbəxin növbə-növ təamlarını da damağınızdan getməyəcək. Toyunuza populyar müğənnilərin dəvəti, bəy gəlin maşını, atəş və şanlıq, qranla toy çəkilişi, zər yağışı restoran tərəfindən həyata keçiriləcək. Toy etmək üçün bütün sərfəli şəraitlər Kəmalə Nərmin Şadlıq Sarayında.